Sənin ata, bizə verdiyin vədlə, bizə verdiyin ata, o gözəlliklərlə sənin qarşında dayanıram ya Rəbb. Sən kəlamında dönə-dönə bizə ata anlatmısan. Dərrakə vermisən bizə ya Rəbb və demisən, sizə şər olan toxuna bilmir. Çünki biz səndənik ya Rəbb. Bütün dünya şər olanın hakimiyyət altındadır. Bilirik ya Rəbb. Ya Rəbb, sən ata bizi qoruyursan. Sən bizə dərrakə verirsən. Ya Rəbb, biz sənin verdiyin İsa Məsih vasitəsilə hər gün bir yöndə dəyişilirik ya Rəbb. Sənə şükürlər olsun. Sən dedin ki, mənə tabe olun. İblisə qarşı durun. O sizdən qaçacaq. Ya Rəbb, qoy sənin bizə verdiyin, bəxş etdiyin müqəddəs ruha daimi tabe olaq. Onunla bir yeriyək, onunla bir oturaq. Onunla diz-dizə oturub, onun məsləhətini eşidə bilək. Xeyir-dua ver bütün bazı qardaşlarıma. Hər birinə sən xeyir-dua ver ki, onlar sənin dərrakəni ala bilsinlər. Haqq, nahaqqı ayıra bilsinlər. Heç bir vaxta nahaqqın dalıyca getməsinlər. Çünki bu iblisdir. Sən dedin ki, iblisə qarşı durun. O sizdən qaçacaq. Qoy hər birimiz iblisin nə dərəcədə zərərli olduğunu anlaya bilək. Nə dərəcədə bizi səndən ayırdığını, sənin yollarından, vədlərindən ayırdığını anlaya bilək, ya Rəbb. Sən qarşıma gərin, ya Rəbb. Müqəddəs ruha qarşı dayanan iblisani hər bir hücumu darmadağın edirəm. Bizim ata aldığımız bu ruhun bizdə məyuslaşmasına imkan verən hər bir pis ruhu bağlayıram. İsa Məsih ismi ilə bağlayıram. Qoy ata bizim içimizdə iblis özünə yer tuta bilməsin. Düşüncələrimiz azad olsun. Düşüncələrimizdə sənin azadlığın öz hökmünü sürsün. Ata, çünki sən bizi dünyadan aldın. Sən bizə ata, ağıl və dərrakə verdin. Və dedin, mənim arxamca gəlin. Hər zaman, hər an, hər saniyə, yatanda da, duranda da, yol gedəndə də sənin kəlamının gücünü, vədini unutmayaq. Daimi onunla yaşamağı öyrənə bilək. Necə ki, sən kəlamında deyirsən, yol, həyat, həqiqət mənəm. Yolunla getməyi öyrənə bilək. Həqiqətini tam anlayışla qəbul edə bilək. Həyatında yaşamağı, hər şeydən üstün tuta bilək. Ya Rəbb, bu səninlə mümkündür. Bu iblisə yox deməklə mümkündür. İblisin bizim üzərimizdə olan başçılığını darmadağın edirəm. Hər bir yöntəmlərini bağlayıram. Məyusluq ruhunu, xəstəlik ruhunu bağlayıram. Yoxsulluq ruhunu bağlayıram. Hər bir içimizdə yaratdığı bədbinlik ruhunu bağlayıram. Bizi yoldan çıxartdığı hər bir səmti bağlayıram. İsa'nın ismində və İsa'nın adında. Ya Rəbb, sənin güclü, qüdrətli ruhun qoy bizim üzərimizdə bərqərar olsun. Qoy bizim həyatımız bəzənsin. Sənin müqəddəs ruhunla. Sən bir bəzəksən, ya Rəbb. Öz geyimini bizim əynimizə geyindir. Geyindir ki, biz sənin zirehli dəbilqələrinlə, iman qalxanınla verdiyin çarıqlarla biz daimi iblisə qarşı dayana bilək. İsa'nın ismində, İsa'nın adında. Sən dedin, götürün. İman qalxanınızı götürün. İman qalxanı sənin kəlamındır. Sənin verdiyin vədlərdir. Sənin gördüyün işlərdir. Sənin verdiyin sevgidir, bağışlanmadır. Qoy bunların hamısını və hamısını biz həyatımızda tamlığı ilə icra edə bilək. Onları bir geyim kimi əynimizə geyinə bilək. Və iblisə qarşı dayana bilək. Ata, sənin qarşına gəlirəm. Və səndən istəyirəm, diləyirəm, ya Rəbb. Hər bir iblisin hücumunu bizə yardım elə, kömək elə ki, biz bağlaya bilək. İblisin sözünü dinləməyək. İblisə qarşı dayanın dedin. Qoy dayanmağı bacara bilək. Qoy bütün içimizdə, daxilimizdə olan dünyəvilik nə varsa, iblisin tökdüyü nə toxumlar varsa, qoy onlardan bizim həyatımıza azadlıq gəlsin. Qoy onlardan biz ata imtina edə bilək. Sən dedin, imtina edin.
Qoy imtina ruhu gəlsin bizim həyatlarımıza. Qoy bunlar bizim həyatımıza sağlamlıq gətirsin. Qoy vədlərin içində yaşaya bilər. Qoy sənin verdiyin o gözəl vədləri biz, ata, daimi öz həyatımızda yaşada bilək. Vədlərdən uzaq yaşamayaq, ya Rəbb. Bu vədlər bizim üçündür. Bu vədləri sən bizə bir ərmağan verdin, bir hədiyyə verdin. Qoy artıq, ata, biz xəstəliklərlə mübarizə aparmayaq. Bizim mübarizəmiz ətəqana qarşı deyil, bizim mübarizəmiz pis ruhlara qarşıdır. Pis ruhların gətirdiyi hər bir xəstəliyi bağlayıram. Hər bir xəstəliyi tamamilə darmadağın edirəm. Darmadağın edirəm bütün bacı qardaşlarımın həyatında. Qoy gələn xəstəliklər öz tamamilə məsuliyyətini itirsin. Öz gücünü itirsin. Sən dedin, ya Rəbb, heç bir şey sizə toxuna bilməyəcək. Gəldiyi kimi də qoy öz gücünü göstərə bilmədiyinə görə geri dönsün. Çünki iblis, sən çox gücsüzsən. Sən bizə heç bir şey edə bilməzsən. Bizim gücümüz Rəbdəndir. Biz Rəbbə məxsusuq. Biz onun sözünü dinləyirik. Biz onun çarmıxını qəbul edirik. Biz onun qələbəsini qəbul edirik. Biz onun ölümünü və dirilişini qəbul edirik. İsa Məsih ismi ilə biz iblis səni dinləmirik. Biz sənin sözünlə yaşamaq istəmirik. Hər bir yöntəmi bağlayıram. İsa'nın ismində, İsa'nın adında. Hər bir istiqaməti bağlayıram. Qapı astığımız hər bir iblisin yönləri tamamilə bağlansın. Deşiklər bağlansın. İsa'nın ismində, İsa'nın adında. Həyatımıza qoy böyük bir azadlıq gəlsin. Qələbə gəlsin. Sevinç ruhu gəlsin. Miladın gözəlliyi gəlsin, ya Rəbb. Milad bir gücdür, ya Rəbb. Milad bir şəfadır. Milad bir həyatdır, bir yaşamdır. Sülhdür, ümiddir. Qoy o ışıq həyatımızda yansın. Miladın gözəlliyi hər tərəfdən bizim içimizə axsın. Ətrafımız ışıqlansın. Sən bir ışıqsan, ya Rəbb. Eləcə də qoy ışıq ətrafımızı tamamilə aydınlatsın. Qoy qaranlıqlar yox olsun. Çünki sən gəldin, ya Rəbb, bizi zülmət hakimiyyətdən azad etdin. Heç bir şey, ata, səndən güclü deyil. Nə yerdə, nə göydə. Sənin kəlamın deyir, ya Rəbb. İblisə qarşı durun. Sənə tabe olmağı bizə öyrədir. Sən dedin, ya Rəbb, əgər siz mənə tabe olsanız, o sizdən qaçacaq. Qoy hər bir bacı qardaşım sənə tabeçiliyini öz həyatında qura bilsin. Ruhumuzu əlimizdən alan, ruhumuza maneçilik törədən, ruhumuzu məyus edən, nə düşüncəmiz varsa onların hamısını və hamısını sənin ayaqlarının altına sərirəm. Ruhun azadlığı, ruhun gücü, ruhun qüdrəti qoy tamamilə bərqərar olsun. Müqəddəs ruh, biz sənə tabeyik. Biz səninlə yol getmək istəyirik. Biz səninlə yaşamaq istəyirik. Bu əzazil dünyada biz səninlə, ata, xoşbəxt olmaq istəyirik. Səninlə bəxtəvər olmaq istəyirik. Ata, sənə şükürlər olsun. Ata, sənə izzət olsun. Biz sənə minnətdarıq. Hər şeyə görə biz sənə minnətdarıq. Yaradanımıza minnətdarıq. Şükür edirik. Hər şeyə görə şükür edirik. Nə yaxşı ki, sən varsan. Nə yaxşı ki, bizim həyatlarımızdasan. Ata, oğul, müqəddəs ruh naminə. Amin, amin, amin.